Rəcəb Tayyip Erdoğan və Vladimir Putin Sputnik peyvəndinin birgə istehsalı və istifadəsi ilə bağlı məsələləri müzakirə edib. Türkiyə Prezident Administrasiyasının yaydığı məlumata görə iki lider arasında baş tutan telefon danışığı zamanı Türkiyə-Rusiya əlaqələrinin inkişaf etdirəcək addımlar, COVID-19-la mübarizədə əməkdaşlıq və regional məsələlər müzakirə olunub. Türkiyə Prezidenti Rusiyalı həmkarı ilə telefon danışığı zamanı iki ölkənin bir çox sahədəki əməkdaşlığına peyvənd istehsalının da daxil olunmasından böyük məmnunluq duyduğunu bildirib. Bu arada Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca ölkədə tətbiq edilən 17 günlük tam qapanmanın qismi nəticələri barədə açıqlama verib. Vaka sayısında önəmli dərəcədə düşüş yaşadık. 10 gün gecikmeli olarak bu düşüş doğrudan hastanəyə yatışlarda da hissedilməyə başlandı. Şu günlərdə isə ağır hasta ve vefat sayılarında tedbirlerin etkisini göstereceğini öngörüyoruz. Mevcut gidişat ödediğimiz bedele ve gösterdiğimiz sabra değeceğini işaret ediyor. Mutasyonlar ile ilgili çok sayıda kayıt ve incelemeyi eş zamanlı olarak takip ediyoruz. Ortada bir gerçek var, o da hastalığın varyantlarının etkisi konusunda kimse mutabık değil. Virüs benzer özellikleri göstererek dolaşımda kalmaya devam ediyor. Fəxrəddin Qoca onu da bildirib ki, Türkiyə 100 milyon Sinovac, 90 milyon BioNTech və 50 milyon doza Sputnik peyvəndi alınması ilə bağlı istehsalçı ölkələrlə razılaşma əldə edib.